Prodüser Tarix Əliyev polisə müraciət edib. Bu haqda Tarix Əliyev şəxsi Instagram hesabında məlumat verib. Sosial şəbəkələrdə bir qrup insan əsas da xəstə uşaqların valideynlərini aldadaraq, onlardan mənim layihə rəhbərim olduğu ümidi ilə gəlverilişinə çıxmaq üçün küllü miqdarda pul istəyiblər. Bəzi valideynlər çarəsizlikdən onlara inanıb pul vermək istəyir ki, təki tolikin verilişinə çıxaq. Uşağımızın dərdini kütləyə çatdırıb pul yığaq. Bu yalandır və sağ olsun polis həmin şəxsi müəyyənləşdirdi. Hazırda istintaq gedir. Buradan bir daha təkrar edirəm. Bizim verilişə heç bir ödəniş olunmur. Xəstə uşaqlar üçün verilişdə pul yığmıram. Ona görə də belə hallara inanmayın.